Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Qubada mikroavtobusla minik avtomobili toqquşub. Milliya Zapaya istinadən bildirir ki, hadisə Quba-Xaçmaz yolunun Zərdabi qəsəbəsindən keçən hissəsində baş verib. Və AZA 2106 markalı minik avtomobili ilə Quba, Zərdabi marşrutu üzrə işləyən Mercedes markalı mikroavtobusun toqquşması nəticəsində 7 nəfər müxtəlif dərəcəli xəsarətlər alıb. Onlar Quba Mərkəzi Rayon Xəstəxanasına yerləşdirilib, hazırda tibbi yardım göstərilir. Qəzanın baş vermə səbəbləri araşdırılır.